şəxsini talan edibdir. Gəl boyuna qurban, ay vətən oğlu, ay vətən oğlu. Sağ ol, ey yorulsun. Qardaş, qardaş yolunda yorular. Sağ ol, sağ ol. Gönçəm Zəngəzur əldən gedibdir. Gəl boyuna qurban, ay vətən oğlu. Gəl boyuna qurban, ay vətən oğlu. Şuşa yaylağını yaylağın, ay bala, sis duman aldı, xar bülbülümün gözləri doldu, gözləri doldu. İnandır onun sifətinə, telefonun işığı. Topana meşəsi saçını yoldu, gəl boyuna qurban, ay vətən oğlu. Gəl boyuna qurban, ay vətən oğlu. Qatana nəhlət aldanıb dünyada vara dövlətə, namusu vicdanı ey dost satana nəhlət. Ölüm olsun ya, ölüm olsun düzü tərsə yazana, ay balam qurt kimi gəbər yolun azana. Nahardan özcəyə quyu qazana, ey dost, namusu vicdanı satılan əhlə. Çəkib eyləmə, düşmanına da nakişlik eyləmə. Birdən ey dost, barışarsan bilməzsən, peşman olarsan, ay aman ey, aman ay da, ay zaya. Bu nə qaş göz, bu nə tel, ölərəm dərdində, onu bil, alışmasam da ay bala.